Zaqatala rayonunda da 26 iyun ordu günü ilə bağlı tədbir keçirilib. Daxili qoşunların en sayılı hərbi hissəsində baş tutan tədbirdə rayon icra hakimiyyəti başçısı Mübariz Əhmədzadə və hüquq mühafizə orqanlarının rəhbərləri iştirak edib. Giriş sözü ilə tədbiri açan en sayılı hərbi hissənin komandiri Sahib Məmmədov və digər çıxış edənlər zabit və əskərləri silahlı qüvvələr günü münasibəti ilə təbrik edib, ordumuzun yaranma tarixindən danışıb, ulu öndərin silahlı qüvvələrin yenidən qurulması üçün atdığı önəmli addımları diqqətə çatdırıblar. Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında bu gün də ordumuzun günlərdən günə qüdrətinin artması vurğulanıb. Bayram tədbiri yerli incəsənət ustalarının konsert proqramı ilə davam edib.